Real'dasız. Dünəndən etibarən artıq futbol üzrə Avropa çempionatı start götürüb. Bakıda keçiriləcək ilk oyun isə bugün başlayacaq. Bakı Nəqliyyat Agentliyindən bildirilir ki, paytaxt nəqliyyatı oyunlara tam hazırdır. Bəs necə hazırlıqlar görülüb? Bu barədə Bakı Nəqliyyat Agentliyi mətbuat katibi Mais Ağayev bizə məlumat verəcək. Mais bəyim, xoş gördük sizi. Buyurun. Salam, xoş gördük. Bəli, bu günləri bilirsiniz ki, Avropanın futbol bayramı davam edir və bu bayramı ev sahibliyi edən şəhərlərdən biri kimi paytaxtımız da oyunlara hazırdır. Paytaxtın nəqliyyat sistemində artıq işlər tam olaraq yekunlaşıb və o ilk oyun günü bilirsiniz ki, bu gündür, həftənin şənbə günü və səhər saatlarından artıq müəyyən olunmuş ekspres marşrut xəttləri ki var. Həmin marşrut xəttləri üzrə avtobuslar hazır vəziyyətdə gətirilmiş. Eyni zamanda müvafiq olaraq sürücülər tibbi müayinədən keçirilmişdir. Bələdiyyə şəhər nəqliyyatı bir daha getməsəm ki, daşımalara hazırdır və xatırlatmaq istərdim ki, daşımalar 4 istiqamətdən olacaq. Bu X1 xətti üzrə avtobuslar Qara-Qara metro stansiyasının yaxınlığındakı Sevinc Günün çatının yanından, X2 xətti üzrə isə avtobuslar Səməd Vurğun bağının yanından Bakı Olimpiya stadionuna hərəkət edəcəklər. Bu iki xətt yerli azarkeşlərin daşınması üçün nəzərdə tutulub və qeyd etmək istəyirəm ki, oyun bitdikdən sonra da Bakı Olimpiya stadionunun ictimai nəqliyyat terminalından həmin bu avtobuslar X1 və X2 xətti üzrə müvafiq istiqamətlərdə sərnişinlərin geri daşınmasını həyata keçirəcəklər. Ona görə bir daha bilet alan azarkeşlərə demək istəyirəm ki, oyun bitdikdən sonra da avtobuslardan düşüb stadiona gəldiyi istiqamətdə geri qayıtsalar, avtobuslardan rahat şəkildə istifadə edib həm Qara-Qara metro stansiyası, həm metronun 28 may stansiyası istiqamətində hərəkət edə biləcəklər. Eyni zamanda bilet alıb xaricdən gələn azarkeşlərin daşınması üçün də müvafiq tədbirlər görülüb. P21 və P22 ekspres xəttləri təşkil olunub. P21 xətti üzrə avtobuslar Atletlər kəndinin arxasından Dalga Plazanın yaxınlığındakı Fanzona istiqamətində və istiqamətdə hərəkət edəcək. P22 xətti üzrə isə avtobuslar Bakı Olimpiya stadionunun ictimai nəqliyyat terminalından Ağşəhər bulvarı istiqamətində və əks istiqamətdə gün ərzində xarici azarkeşlərin aparıb gətirilməsini təmin edəcəkdir. Ekspres xəttlər X1 və X2 xətti üzrə avtobuslar oyunun başlanmasına, yəni bilirsiniz ki, stadionun qapıları oyundan 3 saat əvvəldən açılacaq. Eləcə də avtobuslarda daşımalar da 3 saat əvvəldən başlayacaq və oyunun başlamasına 30 dəqiqə qalmışa qədər davam edəcək. Ümumilikdə nəqliyyat planı hazırlanarkən bir neçə amil var ki, əsas onlar götürülür. Bunlardan biri oyunların nəqliyyat əməliyyatlarının düzgün və vaxtında icrasını təmin etməkdir. Digər bir vacib məsələ isə bu əməliyyatları icra edən zaman şəhərin gündəlik nəqliyyat ahənginin pozulmaması, ictimai nəqliyyatın fəaliyyətində hər hansı bir fasilələrin olmamasıdır və bununla əlaqədar da əməkdaşlarımız tərəfindən bütün zəruri tədbirlər görülüb. Ümumilikdə nəqliyyat əməliyyatlarının icrasına Bakı Nəqliyyat Agentliyinin mərkəz aparatının və tabeli qurumlarının təxminən bir 150 nəfərdən artıq əməkdaşı cəlb edilmişdir. Bundan əlavə çox böyük bir sürücü kontingenti bu işlərə cəlb edilib, xətt nəzarətçiləri cəlb edilib. Yəni bütün canlı və texniki qüvvələrimiz səfərbər olunub ki, Avro 2020 futbol çempionatının Bakı şəhərində keçiriləcək 4 oyunu da Bakı şəhərində bu günə qədər keçirilən mötəbər idman yarışı kimi şəhərimizin belə deyək də inkişaf etmiş simasına uyğun olaraq uğurla başa çatsın. Başmam, metro müəyyən müddət axşam saat 2-yə qədər fəaliyyət göstərəcək. Bəs ictimai nəqliyyat necə? Yəni avtobuslar? Bəli, ümumiyyətlə bizdə ictimai nəqliyyat şəhərdə belədir ki, müxtəlif marşrut xəttləri üzrə avtobusların iş qrafiki sərnişin tələbatına uyğun olaraq dəyişir. Təbii ki, əgər sərnişin tələbatı olarsa, avtobuslar daha uzun müddətə qədər çalışa, gecə saatlarına qədər çalışa bilərlər. Bununla bağlı ümumiyyətlə oyun, xüsusilə oyun günləri ictimai nəqliyyatın fəaliyyətində hər hansı bir fasilənin və narahatı doğuran məqamın yaşanmamasından bağlı ötən gün və ondan əvvəlki günlərdə də daşıyıcılarla mütəmadi olaraq görüşlər keçirilmiş, onlara yazılı və şifahi tapşırıqlar verilmişdir və eyni zamanda bu günləri ictimai nəqliyyatın fəaliyyətinə də xüsusilə nəzarət gücləndirilmişdir. Bir məqamı da qeyd etmək istərdim ki, ümumilikdə nəqliyyat əməliyyatlarının icrası və bu günlərdə ictimai nəqliyyatın və yollarda nəqliyyat axınının nəzarətdə saxlanılması üçün Bakı Nəqliyyat Agentliyi Nəqliyyatın İntegral İdarə Mərkəzində xüsusi qərargah da fəaliyyət göstərir. Ortaya çıxan hər hansı bir narahatlıq doğuran məqam olacaqsa və yaxud da belə deyək də hər hansı bir hal yarana bilərsə, onun vaxtında aradan qaldırması üçün qərargah tərəfindən bütün zəruri addımlar atılacaq. Təşəkkür edirik, çox sağ olun. Müsahibim Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mais Ağayev idi və xatırladım ki, Bakıdakı ilk oyun axşam saat
saat 5'də həyata keçiriləcək. US və İsveçrə arasında olacaq. Məlum olduğu kimi 3 oyun keçirilməsi nəzərdə tutulub bugün. Növbəti oyun axşam saat 8'de olacaq Danimarka və Finlandiya arasında və axşam saat 11'də isə Belçika və Rusiya arasında oyun keçiriləcək. Bir qədər sonra isə paytaxt yollarında vəziyyət nə yerdədir? Bu barədə sizə məlumat verəcəyik. Odur ki, izləmədə qalın.